Salam hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində 8 mərtəbəli binanın, 9 mərtəbəli binanın 7-ci mərtəbəsində 68 kvadrat yaşayış sahəsindən ibarət olan mənzilimiz satışa çıxıb. Mənzilimiz 3 otağa düzəldilmiş mənzildir. Binada və mənzildə hal-hazırda qaz xətti var. Qazın təminatından rahatlıqla istifadə eləyə bilərsiniz. Bina tam yaşayışlı binadır. Bütün sakinlər qaz xəttindən, qaz istifadəsindən, təminatından istifadə eləyə bilir. Bax bu balkon sahəmiz, hörmətli izləyicilərimiz, kombi xətti çəkilib və Duz gölü panoramalı gözəl şəkildə. Çox gözəl bir ev, hündür ev. 9 mərtəbəli binanın 8-ci, 7-ci mərtəbəsində yerləşir. 68 kvadrat yaşayış sahəsi var. Mənzildə bəzi aksesuar və mətbəx mebelləri quraşdırılıb. Görürsünüz, qaz, aspirator, mətbəx mebeli quraşdırılıb. Bu mənzilin mətbəx hissəsi. Bu giriş hissə, hörmətli izləyicilərimiz, döşəmədən isitməlidir. Bax, bu giriş hissəmiz çox böyük. Bax, burada pirxoji mebel yığmaq üçün də sahə ayrılıbdır. Bax, buradan gəlirsən. Deməli, bu evin sanitar qovşaq hissəsi görürsünüz. Necə gözəl, burada duş kabin üçün də yer ayrılıb. Bütün aksesuarlar moydadır olsun, unitaz olsun, quruducu şoka belə deyək, aynası və duş kabin qoyulub. Burada da gizli kafel arası şkaf yığılıbdır, hörmətli izləyicilərimiz. Döşəmə isitməli. 2 otaqdan 3 otağa düzəldirib. Bu bir yataq otağı, hörmətli izləyicilərimiz. Bu evin salon hissəsi, çilçıraq görürsünüz, qoyulubdur. Hal-hazırda çilçıraq var evdə. Hündür mərtəbəlidir. Duz gölü panoramalı. Evin qiyməti 87 min manat. Hardasa evin bir kvadratının qiyməti 1280 manata düşür. Belə Masazırda elə 1280 manata belə gözəl kvadrata 3 otağa bölünmə mənzil heç vaxt tapmaq mümkün deyil. Qiymət çox sərfəlidir, hörmətli izləyicilərimiz. Deməli, 2 yataq otağı, bir salon, mətbəx, sanitar qovşaq. Bu isə digər uşaq yataq otağımız. Bax bu vəziyyətdə 3 otaqlı, 3 otaq, 2 otaqdan 3 otağa düzəldirib, çox gözəl təmirli, saf evdir, mətbəx mebeli qəşəng. Burada isə 1500 manat pul qoyulub. Kombi xətləri çəkilib, elektrik, internet xətlərimiz çəkilib, hörmətli izləyicilərimiz. Yenə xatırladım, Masazır qəsəbəsi Prospekt yolunun üzərində yerləşən 9 mərtəbəli binanın 7-ci mərtəbəsidir. 1-ci mərtəbə obyektdir, hörmətli izləyicilərimiz. 68 kvadrat sahəsi var, 3 otağa düzəlib və qiymət 87 min manat. Bina kupçaya verilib, hörmətli izləyicilərimiz. Bilmək olmur, yaxın günlərdə kupça verilə bilər. Amma qaz xətti çəkildikdən sonra qaz xətti də təzə verilib, təminat da təzə yekunlaşıb, amma sakinlər qaz xəttindən istifadə edə bilər. Qəşəng Duz gölü panoramalı müalicəvi xarakter daşıyır. Duz gölü bilirsiniz, yod tərkiblidir. İnsan orqanizm üçün, bronxlar üçün, asma bronxit üçün çox gözəl effekt verir. Buyurun hörmətli izləyicilərimiz, söz sizdə. Hər şeyi sadaladım sizlər üçün, qaranlıq bir şey qalmadı. Kimin sualı olsa, əlaqə nömrələri ilə, əlaqə vasitələri ilə bizlə əlaqə saxlaya bilər. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.